Azad olunmuş ərazilərdə bir sıra infrastruktur layihələrinin həyata keçirilməsi üçün yenidən qurmanın daha da sürətləndirilməsi məqsədi ilə yaradılan Qarabağ Dirçəliş Fondu hər kəsi bu amal uğrunda cəm edəcək. Millət vəkili Qarabağ Dirçəliş Fondunun Müşahidə Şurasının üzvü Fatma Yıldırım düşünür ki, 44 gündə gücümüzü birləşdirib bir amal uğrunda mübarizədə qalib gəldiysə, Qarabağın dirçəlməsi üçün də eyni istiqamətdə hərəkət etməliyik. Fondun bir... Bilirsiniz, milli həmrəylik istiqamətində də bir platformadır. Çünki həm xaricdə yaşayan istər soydaşlarımız, istər xarici təşkilatlar, yəni kampaniyalar bu prosesdə iştirak etmək istəyən istədikləri niyyətlərini bildirmişdilər. Və mən də elə seçicilərimlə danışanda, vətəndaşlarla danışanda hər kəs deyir ki, mən bir tövbə vermək istəyirəm, mən iştirak eləmək istəyirəm, mən Qarabağın yenidən qurulmasında özümü görürəm. Bunun üçün də bu platformanın yaradılması, bu fondun yaradılması hər kəsin iştirakı, istəyən insanların iştirakı nəzərdə tutulmuşdur. Həm qrantlar sayəsində, həm fiziki hüquqi şəxslərin ianələri sayəsində hesab edirəm ki, çox ciddi maliyyə dəstəyi olacaqdır bu işlərə və bunun sürətlə aparılmasında da vacib tövbələr verəcəkdir. Xatırladaq ki, Prezident İlham Əliyev Qarabağ Dirçəliş Fondu publik hüquqi şəxsin yaradılması haqqında fərman imzalayıb. Məqsəd işğaldan azad edilmiş bölgələrdə məskunlaşma, layiqli yaşayış və iqtisadi fəallığı təmin etmək, bu ərazilərdə həyata keçiriləcək quruculuq bərpa işləri vasitəsilə Azərbaycanın sosial-iqtisadi inkişafının əsaslarını daha da möhkəmləndirməkdir.